mənim əzizlərim, bugün bizim proqramımızın qonaqları Milan Hospitalın dəyərli həkimləridir. Mən sizə söz vermişdim ki, Milan Hospitala gedəcəm, robot test aparatını öz gözlərimlə görəcəm. Getdim də, gördüm də, narahat olmayın, birazdan o görüntüləri sizin diqqətinizə çatdıracaq. Birinci həkimlərimizi salamlayım. Könül xanım bugün bizimlə bərabərdir. Könül xanım Abbasova, hematoloq. Və Könül xanım, bilirsiniz ki, Milan Hospitala gedənlər bilirlər ki, möcüzəvi bir aparat da var orada, plazmaforez, qanın yuyulması. Bax, bu yöndə sizə yaxından kömək edən bir ixtisaslaşmış həkimimizdir. Və doktor Ləyaqət bizimlə bərabərdir. Möcüzəvi ikinci bir aparatımız, robot test aparatının ixtisaslaşmış mütəxəssisi. Xoş gəlmişsiniz hər ikiniz. Hər ikiniz xoş gəlmişsiniz. Könül xanım, mən istəyərdim ki, qan xəstəlikləri ilə bağlı tamaşaçılarımıza bir məlumat verəsiniz və qanımızı niyə yuyaq? Qanımızı yuyanda bizim orqanizmimizdə nə dəyişikliklər olacaq? Bu barədə məlumat verərdiniz. Ümumiyyətlə, qan xəstəlikləri bugünkü gündə böyük bəlaya çevrilibdir. Əgər qan az olursa, onda immunitet zəif olur. İmmunitet zəif olduqda, hər hansı bir bugünkü gün koronavirusun, COVID-19-un yayılan bir vaxtında immunitet zəif olan insanlar tezliklə virusa yoluxurlar, ya digər infeksiyalara yoluxurlar. İmmunitet zəifliyini də yaradan yuxusuzluqdur, əsəbdir, düzgün rejim tutmamaqdır, düzgün qidalanmamaqdır, keçirdiyimiz streslərdir, depresiyalardır. Bütün bunlar hamısı immunitetin zəifliyinə səbəb olur. İmmunitetin zəifliyini aradan qaldırmaq üçün biz mütləq mənada qanımıza fikir verməliyik. Əgər qan aşağıdırsa, orada qanda müəyyən ferment çatışmamazlıqları var, dəmir çatışmamazlığı var, vitamin çatışmamazlıqları var ki, bunlar aradan götürülməlidir ki, immunitet güclü olsun. Ona görə qan azlığının ümumi əlamətlərini, baş ağrıları, kəskin baş ağrıları, solğunluq, iştahsızlıq, yuxusuzluq, diqqət zəifliyi, ayaqlarda ağrı, uzun müddətli menstruasiyanın olması, diqqət zəifliyi, depresiya, stres, oynaqlarda ağrı və dırnağın qırılması, saçın tökülməsi, cinsi zəiflik, immunitetin zəifləməyi və bütün bunlar qan azlığının əlamətidir. Qan azlığının ferritinin yüksək olan vaxtı, ferritin aşağı olan vaxtında da qan azlığı hər iki halda müəyyən xəstəliklərə səbəb olur. Ferritinin yüksək olması, ferritin ümumiyyətlə qana oksigen daşıyıcı proteindir və qanı qidalandırır və onu daşıyır. Ona görə də ferritinin yüksək olması qara ciyərdalaq xəstəliklərə səbəb olur, müəyyən infeksiyon xəstəliklərə səbəb olur və orada oynaq ağrıları olur, cinsi zəifliyi olur, bilinməyən yorğunluq olur, kəskin arıqlama baş verir. Ona görə də biz qanda fikir verməliyik, ferritin yüksək olduqda, aşağı olduqda nə etmək lazımdır? Ferritin aşağı olduqda da həmçinə qadınlarda və kişilərdə hətta cinsi sonsuzluğa kimi, cinsi zəifliyə kimi səbəb olur. İmmunitet zəif olur, baş ağrıları, kəskin baş ağrıları, yorğunluq, diqqətsizlik, halsızlıq, iştahsızlıq və kəskin sarıya çalan solğunluq, dəri zəriklik işarlarının kəskin solğunlaşması baş verir və bununla da bilinməyən yorğunluq, insan hər şey ilə bil hansısa bir işi görüb, fiziki hərəkət edib yorulubdur. Ancaq heç bir səbəb olmadan insan bütün günü özünü yorğun hesab edir, deyir, nə deyilir, diqqət zəifliyim var, burada yaddaş pozğunluğum var, yata bilmirəm, yemək yiyə bilmirəm, yemək yiyəndə ürək bulanmam olur. Ümumi halsızlıq. Yəni bütün bu əlamətlər qan azlığının səbəbidir və digər qan xəstəlikləri var ki, orada qansızmalarla müşahidə olunur. Məsələn, trombositopenik purpura xəstəliyi var ki, orada göyümtür ləkələr, diş dibindən qanaxma, burun qanaxması, oynaqlarda ağrı, oynaqlarda şişkinlik, burada menstrual qanaxmalar, mədə bağırsaq qanaxmaları müşahidə olunur və bilinməyən halda bu qansızmalar nədən ibarətdir? O göyümtür ləkə elə bilirlər ki, çox vaxt insanlar harasa dəyib ləkə olubdur. Ancaq heç bir halda, heç bir yerə toxunmadan ləkələrin əmələ gələndə diqqət yetirməlidirlər mütləq. Ola bilsin ki, diş dibində qanaxmalar olur, elə bilirlər diş dibində hansısa bir problem var, onunla bağlıdır. Ancaq bütün bunlar hamısı qan xəstəliyinə ilə qədər ola bilir. Qadınlarda uzun müddət menstrual pozğunluq ola bilir, uzun müddət qanaxmalar olur, elə bilir ki,
menstruasiyanın vaxtı uzanıb. Ancaq bu halda qanı mütləq yoxlamaq lazımdır. Həmin halda da ola bilər ki, qan xəstəliyi ilə bağlı ola bilər. Bütün bu hallarda mütləq mənada vaxtında hematoloqa müraciət etmək lazımdır. Ki vaxtında müayinədən keçilsin və bunun qarşısı alınsın. Əgər biz trombositopenik furfura deyilən bir xəstəlik var ki, qan xəstəliyi, bunun vaxtında qarşısı alınmasa, bu get-gedə dərinləşir, beynə qansızma ola bilər. Beynə qansızmadan insan qəflətə ölüm ola bilər. Ona görə ki, qanı laxtalandıran element ki var trombosit, bu insanda az olur, aşağı olur və ona görə də hər bir vaxt necə ki dəri nahiyəsinə qansızma olur, diş dibinə qansızma olur, mədə bağırsaq qan axmaları olur, eləcə də beyində trombun çatışmamazlığı, trombositin çatışmamazlığı nəticəsində qəflətən beyinə qansızmalar ola bilər, insan həyatını itirə bilər. Həmin vaxtı bəzən o qəfləti ölümlərin səbəblərindən biri də odur ki, beynə qansızma. Qəflətə beynə qansızma. Qəflətə beynə qansızma da həmin trombositlərin az olmağıdır insan orqanizmində ya da trombositlərin patologiyası ola bilər. Yəni trombositlərin patologiyası da, yəni düzgün olmayan normal trombositlər olmur. Bu patoloji trombositlər hamısı immun xəstəliklərdən səbəb ola bilər, irsi genetik xəstəlik ola bilər, hansısa dərmanların qəbulu, xroniki xəstəliklər uzun müddət keçirəndə və allergik mənşəli hansısa bir xəstəlik keçirdəndə o trombositlərə təsir edir, trombositopatiya xəstəliyi əmələ gətirir. Trombositopatiya xəstəliyi də trombositlərin patoloji dəyişikliyidir. Aydın patoloji dəyişikliklərdə həmin əlamətlər olur, qansızmalar, qan axmalar, daxili qan axmalar olur, böyrək qan axmaları olur, sidik vasitəsilə tünd rəngdə qan ifraz olunur, aha, çay rəngində olur, tünd çay rəngində olur. Çox vaxt insanlar elə bilir ki, bunlarda böyrəyində problem var, böyrək xəstəliyidir. Onunla bağlı bunlar sidiyə, tünd qan rəngində gedirlər. Bəli. Ancaq diqqət etmək lazımdır ki, mütləq bu da qan nəzarətdə saxlanılmalıdır. Bu qanda problem olduqda, yəni trombositopatiya xəstəliyi istər, trombositopenik furfura, hemoragik vaskulit bütün bu əlamətləri verə bilər. Ona görə hər bir yerdə menstrual qanaxmaların uzun müddət olması, mədə bağırsaq qanaxması, nəcisində qara rəngdə olması, yəni getdikcə halsızlaşma, solğunlaşma, iştahsız olduqda, hansısa bir ləkələr göründükdə, oynaqlarında ağrı olduqda, hətta onurğa sistemində ağrılar müşahidə olur. O insan elə başa düşür ki, bunda hansısa ola bilsin onurğasında problem var, onurğasında yırtıq var, onurğa problemlə bağlı müraciət edirlər. Ancaq elə bir xəstəlik var, qan xəstəliyi var ki, onda onurğasında şiş, limfositin şişi deyilən bir xəstəlik var ki, bəli, o xəstəlikdə bütün yassı sümüklərdə ağrılar baş verir, onurğa sütununda kəskin ağrılar baş verir və bunu onurğa xəstəliklərinlə müqayisə etdikdə, yəni bunun artıq mieloma xəstəliyi baş verdiyi müşahidə olunur. Ona görə bizdə Milan Hospitalda belə üstünlük var ki, bizdə istər onurğa ilə bağlı, bəli, olan müraciət olanda biz dərhal həmin mieloma xəstəliyini aydınlaşdırırıq, differensial diaqnostika edirik. Ona görə ki, bizdə çox savadlı onurğa xəstəliklərinə baxılan Səriyyə xanım var. Bəli. Biz bir yerdə onlarla konsultasiya edirik. Biz aydınlaşdırırıq ki, burada artıq onurğa ilə bağlı mieloma xəstəliyi ya göstəriş, ya əks göstərişdir. Bunlar dərhal orada təyin edilir. Bir də onunla yanaşı hemoragik vaskulit xəstəliyi var ki, bu da qan xəstəliyidir. Burada qanın laxtalanma sistemində pozğunluq müşahidə edilir. Orada qanın laxtalanması hansısa faktor çatışmır. Onunla bağlı onlarda xəstədə qan axmalar baş verir. Həmin vaxtda onun oynaqlarında, diz oynaqlarında, bütün dirsək oynağında, bu çana oynağında, topuq nahiyəsində simetrik şəkildə qansızmalar müşahidə edilir. Buna hematoma deyilir. Həmin qansızmalar sayəsində kəskin ağrılar müşahidə edilir. Həmin qansızmalar bədənin simetrik nahiyəsində istər bir nahiyədə səpkilər varsa, digər həmin nahiyədə səpkilər baş verir. Həmin kəskin mədə bağırsaq qan ağrıları olur. Aha. Mədə bağırsaq ağrılarının səbəbi daxildə mədə bağırsaqda qan axmanın müşahidə olması nəticəsində olur. Çox vaxt həkimlər bunun da apendisit xəstəliyi ilə səhv salırlar. Elə bil apendisit əməliyyat edirlər. Halbuki bu xəstəlik hemoragik vaskulit xəstəliyidir ki, daxilə qan axmalar dolur. Həmin qan axma nəticəsində sinir sistemi sıxılır. Sinir sistemi sıxılması nəticəsində qarında kəskin ağrılar müşahidə edilir və kəskin ağrını da apendisit ilə müqayisə etdikdə elə bilirlər apendisit səhv olaraq əməliyyatda, yəni dəfələrlə belə xəstələr müşahidə olunub. Ona görə də mütləq mənada biz qana fikir verməliyik və bizdə yenə Milan Hospitalda bir üstünlük var ki, biz reumatoidlə artrit xəstələr, poliartrit xəstələr, reumatizm ilə əziyyət çəkən xəstələrimiz, bəli, var ki, onlarda da
Hemoragik vaskulitlə müqayisəli olaraq biz onu aydınlaşdırırıq dərhal ki, bunda reumatizma xəstəlidir, reumatoid artritdir, polartrit xəstəliyidir və bizim də çox orada professor Sevinç xanım var ki, bu xəstəliyə baxır. Biz dərhal orada konsultasiya edirik, baxırıq. Bu qan xəstəliyi inkar edildikdən sonra biz tam dəqiq diaqnoz qoyuruq ki, burada polartritdir, reumatizma xəstəliyidir, yəni hansı xəstəlikdir. Yəni biz o sahədə dərhal aydınlaşdırıb müalicə edirik və həmin müalicənin nəticə diaqnozun dərhal təyin edilir və bugünkü gündə Ləyaqət xanım da bizim nevropatoloqdur, uzun müddət həmişə efirlərdə çıxış edir, öz fikrini deyir. Ləyaqət xanım robot test barədə həmişə öz fikirlərini deyir, yəni nevropatoloq kimi onun dərin fikirlər deyir və biz də istəyir hematoloq kimi, istəyir terapev kimi, bizdə reumatoloq, yəni digər həkimlərimiz var ki, hər kəs öz sahəsi üzrə Robert testdə öz cavablarını deyə bilir öz xəstələrinə. Orada biz Robert testdə hematoloq kimi müşahidə edirik onların qanını, hansı vəziyyətdə olmağı, hansı elementlər olmağı, immuniteti nə dərəcədədir, onda hormon pozğunluğu var, yoxdur, mədə bağırsaq sistemində pozğunluq var, yoxdur, böyrəklər hansı vəziyyətdir. Demək olar ki, Robert test aparatı bütün orqanlarda nə proses gedirsə hamısını görsədir. Bəli, nevropatoloq kimi də Ləyaqət xanım həmsə o sahə üzrə çox dərin, çox gözəl fikirlər söyləyir və biz də öz həkim kimi, hematoloq kimi və digər həkimlərimiz də öz sahəsində hər kəs öz xəstəsinə baxaraq öz fikirlərini deyə bilir və öz müalicəsini edə bilir. Və Milan Hospitalda analoqu olmayan bu Robert testin olması biz həkimlərin vaxtında diaqnoz qoymağa, vaxtında xəstəni düzgün yönətməyə, bəli, çoxlu müayinələrdən keçməmiş, çoxlu analizlər olmamış, dərhal diaqnoz qoymağa və müəyyən dərman preparatlarından uzaq olmaq üçün çox köməkli edir və biz üçün də Robert test aparatında işləmək, yəni xəstələrə bir yerdə Robert test aparatına bir yerdə köməkli etmək çox nəsib olub. Buna görə də Milan Hospital xanıma minnətdarlığımı bildirirəm ki, Milan Hospitalda belə yüksək səviyyədə iş təşkil olunubdur, belə gözəl aparaturalarımız var, dərmandan kənar müalicələr olur orada, bizim müəyyən aparaturalarımız var ki, o müalicədə biz dərmandan kənar müalicələr aparıq, təbii müalicə. Bu müalicədən biri də plazmaforez aparatıdır, qanın yuyulması. Qanın yuyulması müasir Amerika aparatıdır. Burada bu aparat vasitəsilə biz qanı təmizləyirik. Hal-hazırda görürük bu aparatı biz ekranda. Bəli, hal-hazırda ekranda da görsənir. Bu plazmaforez aparatıdır. Plazmaforez aparatından biz bir tərəfdən müdaxilə edərək venaya biz bu əməliyyatı aparırıq. Həmin vaxtı insanın qanından venasından qan çıxır, həmin qan çıxır, filtr vasitəsilə qan süzülür, plazma vasitəsilə ayrılır. Həmin plazmada insanın orqanizmə lazımsız olan maddələr, zərərli maddələr, xolesterin, lipid, dərmanların təsirindən... Hal-hazırda gördüyümüz o sarı rəngli... Sarı rəngli plazmada, o plazma vasitəsindən də çirki qanda bədənində olan, orqanizmdə olan zərərli maddələr ayrılır. Zərərli maddələrdə xolesterindir, lipiddir, digər də uzun müddət dərman içirlər, o dərmanların təsiridir. Uzun müddət xroniki xəstəliklər keçirlər, infeksiyalar, infeksiyon xəstəliklər, mikrob bakteriyalar, bütün hamısı qanın vasitəsindən təmizlənir. Ona görə də qan durulaşır. İnsanın orqanizmdə olan bütün zərərli maddələr. Burada görürsünüz, burada plazmada rəngdə hansı tünt rəngdə orada qan çıxır. Belə xəstələr şəkər xəstələridir. Qanında hansısa bir xəstəliklərdə olan qanın zəhərləndi, intoksikasiya prosesi uzun müddət gedirsə, həmin vəziyyətdə onda tünt çox tünt rəngdə, çox bulanıq rəngdə plazma çıxır onda. Və biz bu plazmaforez müalicəsi edə də həmin vaxtı qan yolub təmizləndikcə, qan durulaşdıqca bütün orqanizm, bütün hüceyrələr sağlam qanla qidalanır. Sağlam qanla qidalandıqda da insan demək olar ki 50% əgər xroniki xəstəliyi varsa, xəstəliklərdən sağalmış olur. Əgər beyində, əgər qanda qatılaşmanın qarşısını ala biliriksə, qanı biz yuyub təmizləməyə qadiriksə, onda biz bugünkü gündə plazmaforez qanın yorulmasına mütləq mənada istifadə etmək lazımdır ki, həm uzun ömürlü olsun, gələcəkdə xəstəliklərə düşər olmasın. Əgər xəstələniblərsə də elə bu plazmaforez müalicəsi və digər Milano Hospitalda aparılan gözəl aparaturaların müalicəsindən tez müddətdə müsbət nəticə alırlar. Təşəkkür edirəm geniş məlumatınıza görə, amma plazmaforez aparatı haqqında yenə həkimimizdən xahiş edəcəm. Reklamlardan sonra sizə məlumat versin. Mənim əzizlərim, hal-hazırda ayrılırıq reklamlara.
Devam edirik, əziz tamaşaçılarımız. Dediyim kimi, Milan Hospital'da bilirsiniz ki, təkcə Azərbaycanımızda deyil, bütün dünyada olan ən məşhur tibbin ən son texnologiyalarını özündə ehtifa edən aparatlar var. Və bu aparatların Azərbaycana, Bakıya gətirilməsi bizim xalqımız üçün bir xidmətdir. Bütün bu xidmətlərə görə Milan Hospitalının rəhbərliyinə, şəxsən Xuraman xanıma təşəkkür edirəm. Çünki bir aparatdan istifadə etmək üçün, bir müayinədən istifadə etmək üçün, bir xarici ölkəyə gedib gəlmək əslində bizim insanımızın cibinə ziyandır. İndi əgər o aparatlar Bakıda, paytaxtdadırsa, bu xeyli bizə kömək olur. Bu baxımdan Milan Hospitalın yolunu bizim sağlığının keşiyində dayanan insanlarımız çox yaxşı tanıyırlar, çox yaxşı bilirlər. Mən bir daha telefon nömrələrini diqqətinizə çatdırmaq istəyirəm. Ekranlardan da görürsünüz. 409-90-92, 409-90-91 bu nömrələrə zəng eləyib istədiyiniz həkimin müayinəsinə yazıla bilərsiniz. Və bizim həkimlərimiz, Milan Hospitalının həkimləri öz həkim konsultasiyalarını sizlər üçün pulsuz ediblər, mənim əzizlərim. Xüsusi olaraq bu pandemiya dövründə sizin qulluğunuzda dayanmaq üçün bunları ediblər. Və aparatlardan keçmək üçün də 20% endirimlərimiz var. Bu endirimlərdən də yararlanmaq lazımdır. Aparat demişkən, robot test aparatını mən getdim, öz gözlərimlə gördüm və mən istəyirəm ki, Ləyaqət xanım icazə verin, bu robot test aparatı ilə bağlı olan sujetimizi ekranlara gətirək, tamaşaçılarımız görsün ki, bu necə bir möcüzəvi aparatdır. Gəlin, baxaq. Dəqiqəlik, yəni müayinədir. Heç bir qorxu olmadan, çox rahat şəkildə oturursunuz, əlləriniz elektrodda, ayaqlarınız elektrodda, beynə aid elektrodlar yapışdırılır və deməli, kameraya baxırsınız və bizim beyin toxumanız, qabıqaltı strukturlarınız, daxili orqanlarınız haqqında yüksək səviyyədə məlumat verir. Bir xanım gəlmişdi. İnanırsınız, bu xanım bir torba mənə ekokardiogramma, anjiyacan gedib, artıq stent qoymaq istəyirmişlər, damarını açmaq istəyirmişlər, baxın. Baxıram, depresiya xəstəsidir, panik ataklar, dərin stres keçirib xanım. Kiminsə itirir, birində kimsə xəyanət eləyir, birində xroniki yorğunluq olur, birində həyəcan olur, qorxu, hormonlar çox aşağıdır. Deməli, həkim bunu hansı vaxt müayinə edibdir və deməli, aparaturaya salıbdır. Hə, deməli, xəstədə ki, o panik atak gəlir, ürək çırpıntısı olur, həyəcan olur, qorxu olur. Damar necə spazm verirsə, aorta sıxılır, qan qatılaşır, ürək çırpınır, yüz, təzik qalxır. Həmin an kardioloqda olanda, əlbəttə ki, onu eko eləyəndə, onu kardiogramma eləyəndə ürək xəstəliyinə çevirəcək. Deyir ki, stent qoyum, gəl sənə açıq hələ əməliyyat təklifi olunub xanıma. Deyir, mən həkimə deyirəm ki, ay həkim, dilinin altına validol qoydu, karvalol içdi. Bir də sakitləşdirici bu hal bıraxdı. Baxın, ağır ürək xəstəsində, əgər infarkt önüdürsə, infarktısa, əgər ürəyində bir dərin problem varsa, bu karvalol validoldan sonra ürək xəstəliyi keçə bilər, həyatı boyu keçə bilməz. Bax, həkimlərə mən bunu demək istəyirəm ki, bu anı anlamaq lazımdır. Xəstələrin depressiyasını dərinləşdirib ağır dərəcəyə çatdırmaq lazım deyil. Sonra müalicəsi də çətin gəlməz. Müalicəsi çox çətin olur, o depressiyanı çıxartmaq, o paniki çıxartmaq, o hormonların miqdarını qaldırmaq, o beyin qabığını qidalandırmaq və onun kontrolunu bədənə bərpa eləmək bizim üçün çox çətin olur. Təsdiqləyir sanki bu robot test aparatı sənin o xəstəliyinin həqiqətən... Həqiqətən səndə o xəstəliksinmə? Həqiqətən ürək xəstəsənmə? Həqiqətən mədə bağırsa xəstəsənmə? Həqiqətən səndəki bu qaşınma, bu yuxsuzluq, bu baş gicəllənmə, bu əlin ayağın işləməməsi, bu əlin ayaqda keylik olması, gizilti olması, ürəkdə yanma, məsələn, əzəllərdə gərginlik, boyunda, döş fəqərələrində, beldə, ayaqlarda gərginlik. Müalicəni də əgər biz şübhə ilə alacaqsa, içdiyimiz dərmanların heç birisini bizə xeyri yoxdur. Xeyri olmayacaq. Ona görə hər kəs diaqnozunu təsdiqlədi, ondan sonra müalicəsinə davam edə bilər. Həqiqətən, yox. Həqiqətən nevroloji deyilsə, həqiqətən depressiya deyilsə, həqiqətən beyinlə bağlı deyilsə, sinirlərlə bağlı deyilsə, qan dövranla bağlı deyilsə, okey. Məsələn, ürək mənşəlisə, həqiqətən ürək mənşəlisə çıxacaq. Amma bəzən nə olur? Doğrudan da insanlarda şəkər xəstəliyi olur, hipertoniya olur, ürək xəstəlikləri olur. Amma xəstəyən nə narahat edir?
Bu qalıb qıraqda. Sıxılma, həyəcan, özünə güvən olmur, halsızlıq olur, yorğunluq olur. Sanki deyir quyunun dibində həyat eşqi olmur. Heç də maraqlandırmır. Xəstəlik yadından dur, boş şeydir, doktor. Məni öldürən budur, məni bundan qutar. Halbahal olmaq. Halbahal olmaq. Haldan hala düşmək. Bizim Milan Hospitalda, məsələn, ən yüksək, ən yeni texnoloji bir aparatdır, analog olmayan bir aparatdır. Bax, indi bütün orqanları göstərir. Ürək qan damar sistemini, omurğa sistemini, beyin toxumasını, beyni analiz edir. Bütün orqanizmin sinir mənşəli, nəyi varsa hamısını göstərir. Hamısını göstərir. Və cavablar verilir. Yəni, əziz tamaşaçılarımız, bəzi adam söylüyor ki, əgər mən hansısa bir aparatdan keçərəmsə, xüsusilə robot test aparatından keçərəmsə, burada bir şüalanma var. Qətiyyən burada heç bir şüalanma yoxdur. Şüalanmadan söhbət gedə bilməz. Bu qədər rahat, asan, əyləşirsiniz doktorun yanında və sizin orqanizminizdə, bu dəqiqə sizin bədəninizdə, orqanlarınızda hansı dəyişikliklər var, sizi narahat edən əlamətlərin əsas səbəbləri nədir? O səbəblər haqqında dəqiq, dürüst robot test aparatı sizə məlumat verir. Siz 5-10 dəqiqə ərzində bütün orqanizminizdə olan dəyişikliklərin səbəbini bilirsiniz. Əsas məsələ budur. Biz də gərək səbəbi bilək ki, o səbəbi doğru düzgün müalicə edə bilək. Əziz tamaşaçılarımız, gördüyünüz kimi robot test aparatına mən getdim, gördüm. Çox rahat dediyim kimi cəmi 5-10 dəqiqə ərzində doktor, indi mən onu sizə deməyəcəm, gizli saxlayacağım. Amma doktor özü mənə aid olan, məni narahat edən bütün əlamətlərin səbəblərini mənə dedi. Əməlli başlı müalicə lazımdır mənə doktor. Bəli, bəli, inşallah gələrsiniz. Doktor çox rahatdır, çox rahatdır, çox, həqiqətən. Çox. Özünüz də gördünüz. Həqiqətən gördüm mən və mən tamaşaçılarımıza burdan demək istəyirəm ki, əziz tamaşaçılarımız, əgər özünüzdə Ləyaqət xanımın dediyi kimi o halsızlıq, o baş gicəllənməsi, həyat eşqinin olmaması, aqressiv olmaq, tez-tez dava etmək, iştahın küsməyi, yuxusuzluq bu kimi əlamətləri oldu keçdi saymayın. Bəlkə də bədəninizdə ciddi bir xəstəlik var, o xəstəliyi indidən bilib onu müalicə edərsiniz, tez bir zamanda o keçib gedə bilər, dərinləşdirməyə xəstəliklər. Ona görə Milan Hospitalda robot test aparatına gedin, Ləyaqət xanımı soruşun, Ləyaqət xanımla konsultasiya pulsuzdur, onu da deyim, buyurun. Çox sağ olun, çox minnətdaram, mən çox sevindim ki, sizi etibar eləyib, yəni ki, bizə inanıb Milan Hospitala və mənə və bizim aparatlarımıza inanıb müayinəyə gəldiniz. Yəni, bu doğrudan da özünüz də gördünüz ki, Milan Hospitalda robot test aparatının müayinəsi çox asan və rahatdır. Bəli. Və izahatı da həmin dəqiqə, həmin aparatın qarşısında onurğa sütunu açılır, beyin qabığı açılır, ürək qan damar sistemi açılır, daxili orqanlar açılır, mədə bağırsaq sistemi açılır. Baxın, mədədə spazm olur, bağırsaqlarda köp olur. Deməli, ürəkdə sıxıntı olur, təzyiq qalxır, düşür, ürək çırpınır, döyünür, həyəcan gəlir. Xəstə deyir ki, mənim ürəyim elə bir qulağımda çırpınır. Ürəyim sanki dayanır, sanki yatır, sıxılıram, boğuluram, həyat məni boğur. Özümü yetə tapa bilmirəm, doktor. Acıdan, sızıltıdan, əlimdə, ayağımda gizildidən, yanğı hissi. İçimdə sanki deyir, vibrasiya qoşublar. Sanki deyir, içim titriyir. Baxıram, deyir, güzgü, əlim, ayağım əsmir. Amma sanki içimdə bir vibrasiya var, bir sıxıntı var. Baxın, bu müayinələr nəticəsində insanın orqanizmində, onurğa beynində, onurğa sütununda, məsələn, bir yaşlı kişi gəlib yanıma, ona bir dəfə deyiblər ki, səndə qliatik ocaqlar var, sən mikroinsult keçirmisən. Bu, bunun beyninə yeriyib. Amma halbuki bunda xroniki beyin qan dövranı pozğunluğu olmuşdu. Mən robot test aparatında baxdım, orada xroniki qliatik ocaqlar var. Yəni, insanın hər təzyiqi qalxanda, mən həmişə deyirəm ki, əlamətlər var. Bəli. Xəstəlik adlı şey yoxdur. Bu, qoyulma formal bir şeylərdir. İstər hipertoniya olsun, istər Parkinson olsun, istər dağınıq skleroz olsun, aha, istər qan xəstəlikləri olsun, istər onurğa xəstəlikləri olsun, polineuropatiyalar olsun, sinirlə əlaqədar olsun, periferik və yaxud da mərkəzi insanda əlamətlər insanı xəstəliyə çıxarıb aparır. Ona görə mən dəfələrlə burada əlamətlər çəkirəm.
o sizdə olan hissləri, o ağrı acını ifadə edirəm ki, bunlar olan kimi dərhal müayinə olun və vaxtında bunun qarşısını alın. Qoy sizə nə Parkinson adı qoyulsun, nə dağınıq skleroz qoyulsun, epilepsiya qoyulsun, nə bilim, müxtəlif osteoxondroz olsun, osteoporoz olsun, vertebra bezlər qan dövranı çatmazlığı olsun, sistit olsun, o yanğılar olsun. Xəstə yanıma gəldi, doktor, mənim sistit, deməli, sidik səmin ağzında böyük bir şey var, onu sıxır mənim, şişdi. 10 dəfə MRT gedib, 10 dəfə analiz verib, sistoskopiya olunubdur, burası da uroloq da olub, nə bilim, seksopatoloq da olub, deməli, androloq da olub və yaxud da ki, qinikoloq da olub. Cavab nə olub müayinədə? Ancaq dərmanlar, müalicələr. Sistitim var, baxın. Amma sistit, o adamın özünə ilə gəlir. Sistit kəskin olan bir xəstəlikdir. Aha, müalicə olunur, kəskin xəstəlikləri ümumiyyətlə müalicə etmək çox asandır. Kroniki hala keçirsə xəstəliklər, bax dediyim əlamətlər o yanğı hissi, bəli. O yanğı deməli, xanımda deməli beyin qabığında hormonal disbalansı, depressiya keçirib. Nə vaxtsa bunda deməli o sistit əlaməti olub, yenə də bax o xəbər. Mən həmişə mütəxəssislərə deyirəm ki, xəstələrlə çox mülayim olmaq lazımdır. Onlara çox qayğıkeş danışmaq lazımdır. Əgər bir xəstəliyi çox kəskin şəkildə onlara ifadə edirsə, bu dəqiqə ümumiyyətlə həmişə insanlar çox kövrək olurlar. Gərgindir insanlar. Çox kövrəkdilər indi, yaralıdırlar, belə deyək, qəlbən və ruhən yaralıdır insanlar, doğrudan da. Bax, bugün də mən onu ifadə eləyə bilmərəm ki, onu deməyim, Ağdamımızın işğalıdır məsələn, bəli. Mənim acı yerimdir, yanğı yerimdir, mən Qarabağlıyam, Kəlbəcərliyəm, Dərələzliyəm, torpaqlarımız işğaldadır, çoxlu şəhidlərimiz var, mən Firdun müəllim buradan salamlayıram, Qarabağ Əllər Cəmiyyətinin sədridir, Ağdamlıdır, Ehtimat müəllim rəhmətə gedibdir, Resmi Qarabağ Əllər Cəmiyyətinin sədri idi. Canını, həyatını, yarımcan insanlardır bunlar. Düzdür. Məsələn, Valeh müəllim var. Çoxdurlar, Fəxrəddin müəllim, Ağdamlı. Mən 30 il əlləri bərpa mərkəzində nervoloq şöbə müdür işləmişəm. Bütün Qarabağ əlləri, bütün 92-dən bu yana o şəhidlərin ailələri, Qarabağ əlilləri, onların yaxınları hamısı mənim xəstəm olubdur. Və mən 30 il onlarla elə bir ki, döyüşmüşəm. Onların can yoldaşıyam, onları Firdun müəllim deyir, siz, sən bizim can qoruyucumuzsan. Əlbəttə, onlar vətən qoruyucular, o canlarını bəli, qoyublar. Hə, mənim, məsələn, iki qardaşım Qarabağ əlidir, Qarabağ qazisidir. Balaca qardaşım onda balacaydı. O da getdi, yazıldı ki, iki qardaşım qəhrəmandır, mən də lazım olsa bizim olsun. Rəhbərimiz, bəli, bizim prezidentimiz əgər əmr verəcəksə, mən də gedib döyüşüm. Halal olsun. Mən də o siyahıya qoşulum. Ona görə də, məsələn, onlar o döyüşü, o həyəcanı, o qorxunu, o şəhidliyi, məsələn, o Qarabağda olunmuş dəhşətləri görən insanların övladlarına belə bu depressiya stres bəli, keçir. Hamısı sirayət edir. Mən həmişə deyirəm, baxın, bax, hamilə xanımlar gəlir mənim yanına və yaxud da ki, hamiləlik vaxtı stres keçirmiş, əzab çəkmiş, qorxu keçirmiş insanlara mütləq o informasiyalar övlada keçir. Bax, bu son dövrlərdə mənim keçən dəfəki çıxışımdan, deməli, müxtəlif rayonlardan əlbəttə icazə ilə biz də arayış veririk mütləq mənada, qanuni şəkildə, steril şəraitdə onları qəbul edirik. 10 yaşında, 5 yaşında, 3 yaşında depressiya olar mı Nurani xanım? Var. Var. İnanın ki, bu həyatda ananın keçirdiyi bütün istirablar, bütün qorxular. Hamiləlik dövründə. Hamiləlik dövründə informasiya uşağın beyninə ötürülür. Beyin qabıqaltı strukturlarda, həmin hipokampda, həmin o, mən dediyim o dəniz atadan bənzəyən hipotalamusda bizim bütün depressiv mərkəzimiz yer, bütün hormonlar orada gəlir. Siz robot test aparatı da onu mənə göstərdiniz. Bəli, sizə göstərdim. Bəli. Bax, o cüt badamcıqlar, bəli. O deməli, Türkiyə həri, onun üstü olundan gipofiz, orada hormonal disbalans və yaxud da böyrək üstü vəzimizin hormonları, adrenalin, noradrenalin. Niyə insanlarda, məsələn, qan donur? Niyə insanlarda damar spazmı olur, niyə mədə spazmı verir, niyə bağırsaqlarda köp olur depressiya xəstələrində? Həmin anda bizim orada hormonlarımız var. Asetilxalin, ketoxalamin və yaxud da böyrəkdə adrenalin, noradrenalin artır. O panik atak dövrü olur. Bütün hormonlar hücum edir qana. Adrenalin atılır qana, damarlar spazm olur. Deməli, bizim vegetativ sinir sistemimiz var, parasimpatik var. Vegetativ sinir sistemi və parasimpatik bir-birinə əksdirlər. Biri spazm verir, biri genişləndirir. Baxın, Allah Taala möcüzə yaradıbdır. Bütün mexanizm var. Mən həmişə onu deyirəm, bizim beynimizdə, bədənimizdə prezident aparatı da var, fövqəladə hallar nazirliyi də var. Hər öz işini görür. Bəli, MTN də var, hər şey var. Bütün informasiyalar ötürür beyin qabığına. Rəhbər generator budur. Baş transformator beyində durur. O artanda qanda istər istəməz o hormonun artıqlığını beyin artıq idarə edə bilmir. Artıq ona əmr verə bilmir ki, sən spazmı götür. Sən genişlən, sən yumul. Deməli, nə baş verir? Bezabraziya.
deməli xaos yaranır. Təlatüm baş verir orqanizmdə. Xaos yaranır. Bəli. Beyin artıq unudur burada nə baş verir. Oradan köp yaranır, oradan diafraqma qalxır, oradan ürək sıxılır, oradan ürək döyüntüsü olur, oradan təzyiq qalxır. 180-də 200-ə inanın. O dövrdə insult ola bilər. Beyinə qan da sıza bilər. Çünki bu təzyiq olur bilirsiniz necə? Anlıq, bəzən 1 dəqiqəlik, 2 dəqiqəlik. Amma həmin an beyinə vurulan zədə, damarlar travma alır, onun ətrafındakı neyronlar zədələnir, ötürücülük zəifləyir, hormonal iki balans pozulur. Və bunun nəticəsində, bax bu, mən həmişə deyirəm əlamət, əlamət, əgər sizin əlinizdə, qolunuzda keylik varsa, əgər ürək döyünməniz varsa, gözünüzdə iki görmə varsa, bulanıqlıq varsa, kəskin baş ağrıları varsa, yuxusuzluq varsa, bir gün yata bilməzsən, iki gün yata bilməzsən, üç gün yata bilməzsən, dördüncü gün dərmanın yatın, beşinci gün dərmanın yatın, artıq beyin toxuması dərmana da tabi olmaz. Aydındır. Nə baş verir? Damar partlayır, hemoragik insult olur. Damar spazm edir, qan çatmır, işemik insult olur. Onurğada məsələn, qan dövranı pozulur, məsələn, gəlirlər mənim yanıma məsələn. Onurğada kəskin ağrılar olur, gərginlik olur. Deyir, elə bil ki, doktor, bizim onurğamızı sütunlayıblar, beton düzüblər, beton. Sementlənib mənim onurğa sütunum. Bütün mayələrdən keçirlər. Aha, yırtıq da var, protruziya da var. Getdi yırtığını da kəstirdi, əməliyyat elədi. Protruziyanı da getdi, iğnələr vurdu, götürdü. Amma yağı getmədi, ağrı getmədi. Ətraflarında keylik getmədi, o donma getmədi. Hardan idarə olunur mərkəz? Beyindən. Aydın. Siz reklam vaxtı mənə deyin, çox ki, mən danışanda ARB-də də bilirlər. Mənə işarə eləmək lazımdır ki, dayan. Çünki mənim ürəyim doludur, təcrübəm çoxdur. Hər gün bunları görürəm. O qədər şey danışmalıyam ki, də, məsələn, bəzən gəlirlər yanıma, deyir doktor, bəzi də kanallarda deyir, ay doktor, aparıcı sizdən çox danışır. Elə təcrübə oturmuşduq ki, simptomları görək, axırın nə olur? Aha, kəsildi. Yaxşı, deyil görüb bu kanalda necə? Aparıcı sizdən çox danışır, yoxsa siz çox danışır? Yox, biz danışırıq, çox minnətdaram sizə ki. Yox, əslində bizə də o lazımdır ki, tamaşaçılar, hal-hazırda bizi izləyən tamaşaçılar özlərində gün ərzində hiss elədikləri əlamətləri siz deyəsiniz. Mən ona görə sizə şərait daha çox yaradıram ki, sizin söylədiyiniz əlamətləri bəlkə 5 nəfər deyəcək ki, aha, Ləyaqət xanımın dediyi əlamətlər, könül doktorun dediyi əlamətlər məndə var. Durum səhər, etməyim tənbəllik, gedim Milan hospitala, gedim o müayinələrdən keçim, bəlkə mən də o əlamətləri özümdə məhv eləyərəm ki, normal həyatıma qayıdaram. Doktor, siz biraz öncə söylədiniz ki, həkimlərə həmişə deyirəm ki, çox mülayim olun, xəstələrin agresiv olmayın. Əslində bizim həkimlərimiz elədir. Və bu günlərdə bizim dostlarımızın arasından, bizim jurnalistlərimizin arasından COVID-19-a yoluxmuş bir jurnalist həmkarımız var idi, Sara xanım. Sara xanım bir aya yaxındır ki, müalicə alır əziz tamaşaçılarımız. Biz çox narahat idik ona görə. Ümumiyyətlə, bütün xəstələrimiz üçün çox narahatı. Xüsusi olaraq həmkarlarımız bir köyü Köynək də bizə yaxındır. Evet. Onlar üçün lap çox narahatıq. Və Sara xanım artıq sağalıb. Mən buna şükürlər çox sevinirəm. Olsun, təbrik edirəm. Şükürlər edeyim. Olsun. Həqiqətən sevinirəm. Və bugün COVID-19-a yoluxan xəstələrimizin gündəlik operativ qərərgahın verdiyi məlumatlarda say azlığını görəndə bizim sevincimizin həddi-hüdudu yoxdur. Çünki istəyirik ki, bu xəstəlik tezliklə Azərbaycanımızdan sovuşub geçsin. Və bütün xəstələrimizə Allahdan şəfa diləyirik, bu bir. İkincisi, bizim əziyyət çəkən həkimlərimiz, tibbi personalımız, texniki işçilərimiz var ki, dünyasını dəyişən həkimlərimiz oldu. Bəli, çox. Mənim tələbə yoldaşlarımla da oldu. 20-yə yaxın bizim həkimimiz var. Mən o dünyasını dəyişən həkimlərimizə də ruhunuz şad olsun deyirəm. Çünki siz canınızı fəda etdiniz ki, bu millətin, bu xalqın övladlarını bu xəstəliyin ağuşundan dartım, çəkim alım. Və Sara xanımla mən mütəmadi telefonla danışırdım. İndi özü deyəcək ki, hansı xəstəxanada müalicə alırdı. Həkimlərdən o qədər razılıq eləyib. Bizim həkimlərimiz bu COVID-19-a yoluxan xəstələrimizə necə qulluq edirlər? Necə fədakarcasına qulluq edirlər? Qarşınızda baş əyirəm. Azərbaycan həkimləri, siz doğrudan da fədakarsınız. Həqiqətən. Sara xanımı istəyirəm, İsfəndiyar müəllim, zəhmət olmasa səsini bir eşidək. Mən ayın iyulun birindən artıq Qaradağ rayonu Qobustan qəsəbəsində yerləşən 17 saylı Birləşmiş Şəhər Xəstəxanasında müalicə alıram. Yəni, bura yerləşdirilmişəm. Bir neçə gün, demək olar, bir həftəyə yaxın artıq mən evdə oldum. Düşündüm ki,
evdə müalicə oluna bilərəm, müalicə ala bilərəm. Təəssüf ki, fəsadlar daha ciddi oldu. Çünki artıq bir həftədən sonra gördüm ki, daha məndə o səhhətimdə ciddi problemlər yarandı. Da, qoxunu itirdim, itirdim, dadı itirdim, temperaturum yüksəldi, yəni istiliyim yüksəldi. Doğrudan da Qobustan qəsəbəsində yerləşən 17 saylı Birləşmiş Şəhər Xəstəxanası deyərdim ki, xəstələrin burada xəstəliyə, yəni COVID-19-a yoluxmuş xəstələri necə qayğıla yanaşırlar, necə onlara bir ana, bacı qayğısı göstərirlər. Təkcə tibb işçiləri, həkimlər, həkim kimi yox. Yəni burada yəni o münasibətlərin özü də ana, bacı, isti, ilıq münasibətlərin də çox böyük rolu var. Çünki bu xəstələr çox aqressiv olurlar. Nuranə xanım, yəqin icazə verərdiniz. Mənim müalicə, müayinə edən, mənim qulluğumda, xidmətimdə dayanan hər bir xəstənin xidmətində dayanan bu fədakar insanlara təşəkkürümü edim mən. Elmirə xanım Rafailova baş həkimdir. Leyla Fətullayeva var. O da bizim həkim terapevtdir. Həkim terapevt Kəmali Hacıyeva var. Könül Süleymanova var, həkim terapevt. Əli Fətullayev, həkim terapevt. Bunların hər birisi bir gündə, bəlkə deyərdim 15 dəfə bizə yaxınlaşırlar, fərdi söhbət aparırlar, məsəl üçün stimul verirlər. Mən deyərdim ki, burada bizim tibb bacılarımız var, Mətanət xanım Rızayeva, Fəridə Eyvazova, Pərvanə Eyvazova, Sənəm Malayeva, Bəsirə Qəniyeva, Aynura Məlikova, Kəmalə Tağıyeva. Bax, bu xanımlar, bu tip bacıları. Təşəkkür edirəm. Doğrudan laf yaxşı. Çox güzəl münasibətimiz oldu. Onun anasının və çox sevindim. Sara xanımla çox sıx münasibətimiz var. Rayona gecə ilə getmişik bərabər. Anası xəstə idi. Onun anasının atasını mən həkim olmuşam. Şabrana, yəni. Bəli, Şabrana. Dəvəçidənlər evlərində olmuşam, qalmışıq. Nə gözəl. Yəni, çox belə, doğrudan da sevindim ki, yaxşı iş bilmirdim ki, xəstə. Bəli, biraz öncə də, proqramdan öncə də danışmışam, əhvalımı soruşmuşam. Əhvalım deyir, çox yaxşıdır. Çox salamlayıram, məni gözəl tanıyır. Sevindim. Çox yaxşı, həkimlər çox yaxşı baxıblar. Allah etsin ki, bax, COVID-19-dan hal-hazırda xəstəxanalarda müalicə alan bütün xəstələrimiz beləcə şəfa tapsınlar, qayıtsınlar evə, qayıtsınlar doğmalarının yanına. Bu arada mənim bir ad günü təbrikim var, mənim əzizlərim. Yaşar Nəcəfovun 55 yaşı tamam olur, araşdırmacıdır Yaşar bəy. Yaşar bəyi ad günü münasibəti ilə yaxın dostları təbrik edirlər. Xüsusi olaraq Elnur Əşrəfoğlu, Tariyil Mustafayı, bizim sevimli aktyorumuz Çingiz Əhməd və bizim rejissorumuz İsfəndiyar Məcidov yaxınlarıdır, dostlarıdır. Yaşar bəy ürəkdən təbrik edirlər. Bugün bir ad günü də var. Bizim çıxış yolunun daimi eksperti olan Sudeyev Fərhadovun, Vətənimiz və Yolumuz qəzetinin baş redaktoru Sudeyev müəllimin doğum günüdür. Sudeyev müəllim, sizi səmimi qəlbdən təbrik edirik. Bütün çıxış yolu komandası adından sizə uzun ömür, can sağlığı diləyirik. Ad gününüz mübarək. Bu arada mənim əzizlərim, xüsusi olaraq xanımların diqqətinə çatdırmaq istəyirəm. Şəms Fashion Boutique. Əziz xanımlarımız, əgər siz də gözəl geyimləri onlayn olaraq əldə etmək istəsəniz, Şəms Fashion Boutique sizin xidmətinizdədir. Hal-hazırda ekranlarda biz Şəms pərdənin gözəl pərdələrini görürük. Baxın, bu gözəl pərdələrlə evinizi daha gözəlləşdirə bilərsiniz. Könül xanıma təşəkkür edirəm. Hər bir pərdə Könül xanımın öz dizaynıdır, öz zövqüdür. Parçalar qardaş Türkiyədən gəlir. Xüsusi olaraq sizlər üçün pandemiya dövrü olduğuna görə, hər kəsi Könül xanım düşündüyünə görə endirimlər var. Endirimlərdən istifadə edin. Bir sözlə, Şəms pərdə və Şəms Fashion Butik xanımlarımızın xidmətindədir. Həm gözəl-gözəl geyinirsiniz, həm də evlərinizi geyindirirsiniz Könül xanımın pərdələri ilə. Təşəkkürümü bildirirəm Könül xanıma. Bir daha Milan Hospitalı diqqətinizə çatdırmaq istəyirəm. Mənim əzizlərim, 409-90-92, 409-90-91 bu nömrələrlə zəng edin, əlaqə saxlayın. Könül xanımın dediyi kimi, qanımızı yumaq çox önəmlidir. Xüsusi olaraq indiki durumda
pandemiya vaxtında COVID-19'a hər an yaxalana bilərik. Ona görə biz immunitetimizi yüksəltməliyik, qanımızı durultmalıyıq, qanımızı saflaşdırmalıyıq. Bununla bağlı zəhmət olmasa tamaşaçılarımıza siz də bir məlumat verin. Qanın yuyulması plazmaferiz müalicəsi 200 növ xəstəliyin müalicəsi deməkdir. Bu dəri zöhrəvi xəstəliklərində, şəkərli diabetdə, zof xəstəliklərində, kosmetoloji problemləri olduqda, mədə bağırsaq xəstəliklərində, leykozlarda, trombositopenik furfura xəstəliyində, sinir sistemi xəstəliklərində, böyrək xəstəliyində, demək olar ki, hər bir növ orqanların xəstəliyində, ürək damar sistemi xəstəliklərində plazmaferiz müalicəsinin müalicəsi üstünlük təşkil edir. Biz bu müalicə vasitəsilə xəstəliyin 50% sağaltmış oluruq. Demək olar ki, təkan veririk xəstəliyin müalicəsinə. Sağlam insanlarda da uzun ömürlü olurlar, onlar sağlam olurlar. İnsult, gələcəkdə infarkt xəstəliklərindən, digər xroniki xəstəliklərdən xilas olmuş olurlar. Ona görə də vaxtında hər bir kəs qanı yuyulmasını etdikdə, qanda olan artıq xolesterini, lipidi, zəhərli maddələri qanından çıxardıb, onu durlaşdırdıqda, onda orqanlar təmiz qanla qidalanır, sağlam qanla qidalanır, sağlam qanla qidalandıqda sağlam orqan olur və sağlam yaşayış tərzi olur. Ona görə hazırda gördüyümüz, üzr istəyirəm, bax bu aparat plazma fariz aparatıdır, qanın yuyulması. Neçə müddətə yuyursunuz, məsəl üçün hansı xəstəliklər neçə dəfə yuyulmalıdır, onunla bağlı tamaşaçılarımıza bir qısa məlumat verin. Ümumiyyətlə, qanın yuyulması, kurs müalicəsi 3 dəfədir. Yəni ki, sağlam adamlar ildə bir dəfə qanını yuyulmalıdır ki, onların qanında qatılaşma olmasın, sağlam olsun. Əgər xroniki xəstəliklərdən əziyyət çəkən insanlar varsa, 6 ay müddətində qanı yuyulmalıdır. Qanın yuyulmasının kurs müalicəsi 3 dəfədir. Bəli. Ancaq qanın yuyulması bu prosedur gedən vaxtı qanın plazmasında çıxan rəngindən biz aydınlaşdırırıq ki, bunun artıq qanın yuyulması kifayətdir, yoxsa yox. Elə ola bilir ki, ağır şəkər xəstələri olur, zof xəstələri olur, uzun müddət hipertonik xəstəlikləri olur ki, onlarda 220-200 təzyiq, yəni yüksək təzyiqlə uzun müddət əziyyət çəkən insanlar olur və onlarda qanın 3 dəfə, bir də görsən 3 prosedurdan sonra görsən təkrar lazım olur o proseduru etmək. O artıq plazmanın rəngindən asılı olaraq biz onu ayırd edirik. Təşəkkür bu prosesi bildirirəm. Bir saat çəkir. Bir saat çəkir. Ancaq elə bir vəziyyət ola bilər ki, qanında, laxtalanmasında, damarlarında elə bir problem ola bilər ki, bir saat yarım da çəkə bilər. Bir saat, saat yarım çəkir. Mən yenə əziz tamaşaçılarımı sizin hər birinizi dəvət edirəm Milan Hospitala. İstər robot test aparatı olsun, istər plazma fariz olsun. Bir sözlə, hər iki aparatdan istifadə edərək biz bilərik ki, orqanizmimizdə hal-hazırda hansı proseslər gedir, biz hansı həkimin qapısını döyüb, hansı xəstəliyə qarşı özümüzü müalicə etməliyik. Bu bir. İkincisi isə qanımızı saflaşdırıb, qanımızı yuyub, bütün toksinlərdən orqanizmimizi azad edə bilərik ki, biz daha tez sağala bilək. Buna görə Milan Hospital sizin yolunuzu gözləyir. Sizin hər birinizə can sağlığı arzu edirəm, doktorlarımıza təşəkkürümü bildirəm, özünüzdən müğayyət olun, Allah amanında.